Enerji təhlükəsizliyi iqtisadi inkişafın təməli, milli təhlükəsizliyin ayrılmaz hissəsidir. Xəzərin mavi üfüqlərində quraşdırılan polad dirəklər, ölkəmizi və regionu bir-birinə birləşdirən magistral kəmərlər, rezervuar parkları, nəhəng zavodlar Azərbaycanın dayanıqlı tərəqqisi üçün strateji dayaqlardır. Bu obyektlərin etibarlı və fasiləsiz mühafizəsi mühüm əhəmiyyət kəsb edir. Ulu öndər Heydər Əliyevin uzaqgörən siyasəti və qətiyyətli rəhbərliyi nəticəsində imzalanan və ümumilli liderin şah əsəri olaraq adlandırılan əsrin müqaviləsi ilə Azərbaycan yeni inkişaf mərhələsinə qədəm qoydu. Yeni enerji strategiyasının uğurlu icrası nəticəsində ölkəmizin enerji infrastrukturu sürətlə genişləndi, Xəzərin dərinliklərində yeni yataqlar işlənildi, beynəlxalq neft və qaz kəmərləri inşa olundu, dəniz və quruda iri sənaye obyektləri istismara verildi. Bu inkişaf ölkəmizin iqtisadi imkanlarını genişləndirməklə yanaşı, xüsusi yanaşma tələb edən yeni çağırışlar formalaşdırdı. Qlobal miqyasda geosiyasi gərginliklərin artması, texnogen və ekoloji təhlükələr açıq şəkildə göstərdi ki, strateji enerji obyektlərinin mühafizəsi vahid strategiyaya əsaslanan peşəkar bir sistemlə idarə olunmalıdır. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin 22 dekabr 2005-ci il tarixli fərmanına uyğun olaraq SOCAR-ın strukturunda Təhlükəsizlik İdarəsi yaradıldı. İdarənin əsas vəzifəsi SOCAR-ın mühüm dövlət əhəmiyyətli və rejimli obyektlərinin, eləcə də SOCAR-ın xidmətindən istifadə edən qurumların əmlakının və qeyri-əmlak hüquqlarının təhlükəsizliyini təmin etməkdən və hərbiləşdirilmiş mühafizə xidmətini həyata keçirməkdən ibarətdir. Təhlükəsizlik İdarəsi SOCAR-ın müxtəlif fəaliyyət istiqamətlərində onlarla strateji obyekti mühafizə edir. Bunlara SOCAR Tower, neft daşları və Çilov adasında yerləşən obyektlər, neft və qaz emalı zavodları, yüzlərlə kilometr uzunluğunda magistral boru kəmərləri, çən parkları, nasos və neft vurma stansiyaları, limanlar, helikopter meydançaları, inzibati binalar və digər istehsalat əraziləri daxildir. Təhlükəsizliyin etibarlı təminatı həm də digər güc strukturları ilə birgə fəaliyyətdən asılıdır. Hüquq mühafizə orqanları və aidiyyəti dövlət qurumları ilə qurduğumuz sıx əməkdaşlıq mexanizmi sayəsində mümkün risklər öncədən təhlil edilir. Operativ əlaqələr və məlumat mübadiləsi vasitəsilə potensial təhdidlər ilkin mərhələdə aşkar edilir, qabaqlayıcı tədbirlər vaxtında həyata keçirilir. Ötən il Təhlükəsizlik İdarəsinin xidmət göstərdiyi obyektlərdə ümumilikdə 9 milyon 300 mindən çox piyadanın və 3 milyon 200 minə yaxın nəqliyyat vasitəsinin keçidi obyekt daxili rejim qaydalarına uyğun şəkildə təşkil olunub, pozuntu hallarının qarşısı alınıb. Hər post, hər növbə görünməz, lakin həyati əhəmiyyət daşıyan bir mühafizə zəncirinin halqasıdır. 44 günlük Vətən müharibəsi başlayanda Müzəffər Ali Başkomandanın dəmir yumruğu ətrafında birləşən kollektivimizin 55 üzvü səfərbərliyə cəlb olunaraq cəbhənin ən qaynar nöqtələrində qəhrəmanlıq və şücaət nümayiş etdirdi. Təhlükəsizlik İdarəsinin 3 əməkdaşı Dəmirçiyev Tural Rafaeloğlu, Həsənli Alı Novfəloğlu və Fətəliyev Səmural Ayazoğlu qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə ucaldı. Onların qəhrəmanlığı hər birimiz üçün şərəf nümunəsidir. Şəhidlərimizin bizə miras qoyduğu bu döyüş ruhunu yaşatmaq və potensial risklərə qarşı hazırlıqlı olmaq üçün isə təkcə cəsarət kifayət etmir. Peşəkarlıq davamlı hazırlıq tələb edir. Bu məqsədlə idarədə şəxsi heyətin fiziki və taktiki hazırlıqlarına xüsusi önəm verilir, real vəziyyətlərə çevik reaksiya bacarıqları daim təkmilləşdirilir. Müasir dövrdə strateji obyektlərə yönələn təhlükələr təkcə fiziki deyil, həm də texnoloji və hibrid xarakter daşıyır. Pilotsuz uçuş aparatları, yüksək dəqiqlikli müşahidə vasitələri, müxtəlif qanunsuz müdaxilə cəhdləri yeni həllər tələb edir. Təhlükəsizlik İdarəsi bu çağırışları nəzərə alaraq innovativ mühəndis texniki mühafizə vasitələrinin, video müşahidə və analitika sistemlərinin, pilotsuz uçuş aparatlarına qarşı həllərin tətbiqini gələcəkdə öz fəaliyyətində prioritet istiqamət kimi müəyyənləşdirib. İdarənin əsas məqsədlərindən biri də SOCAR üzrə təhlükəsizlik mədəniyyətinin formalaşdırılmasıdır.
Biz çalışırıq ki, təhlükəsizlik qaydalarına riayət etmək məcburiyyətə deyil, hər bir SOCAR əməkdaşının daxili vərdişinə və həyat tərzinə çevrilsin. Biz zavodları mühafizə edirik. Biz rezervarları mühafizə edirik. Biz neft kəmərlərini mühafizə edirik. Biz limanları mühafizə edirik. Biz ambarları mühafizə edirik. Biz neft mədənlərini mühafizə edirik. Biz helikopter meydançalarını mühafizə edirik. Biz neft daşlarını mühafizə edirik. Biz Kilov adasını mühafizə edirik. 20 il neft-qaz sənayesi obyektlərinin və neftçilərimizin təhlükəsizliyini təmin etməkdən qürur duyuruq.